Şəmkir rayonunda əkin sahələrinin suvarılması istiqamətində aparılan işlər sürətləndirilib. Xüsusilə suya olan tələbatın artdığı yaz və yay aylarında aidiyyatı qurumlar da mövsümə hazırlıq işlərini yekunlaşdırıb. Aparılan tədbirlər çərçivəsində su kanallarının lildən təmizlənməsi, eləcə də subartizyan quyularının təmiri də var. Şəmkir rayonunda əkinə yararlı torpaq sahəsi təxminən 53.200 hektardır. Qurumun balansında 863 ədəd subartizyan quyusu mövcuddur. Bunlardan 831 saz və işlə vəziyyətdə olaraq əkinçilərin istifadəsinə verilib. Dövlət başçısının 2021-ci ildən imzaladığı sərəncamla rayon ərazisində 10 ədəd subartezyan quyusu qazılması nəzərdə tutulub. Bunlardan 10 ədədi qazılıb, 2 ədədi isə tam olaraq istifadəyə verilib. Hal-hazırda bizdə su ehtiyatı normaldır. Normaldır. Yəni ki, suvarma gedir və növbəli sıra ilə suvarmalar gedir. Hamı növbə ilə suluyur və təsərrüfat bizdə su sarısından o qədər də çətinliyimiz yoxdur. Kanalların lildən təmizlənmə işləri aparılmışdır. Bu lildən təmizlənmə işləri də vətəndaşlara suyu vaxtı-vaxtında çatdırılması və su içkisinin qarşısının alınması ilə bağlıdır. 300-dən çox subartizan quyusunun cari təmir olunub, istifadəyə verilib. Ondan ötəyə ki, qarşıdan gələn mövsümə uyğun olaraq camaata suyun vaxtı-vaxtında çatdırılmasıdır. Qurban Vidadioğlu, Elgiz Abdurrahmanov, Nazir Quliyev, Dünya TV.